Salam değerli izleyiciler. Hamınızı hoş gördük. Sizleri Binə qəsəbəsində mərkəzi yola 240 metr məsafədə yerləşən yenicə təmirdən çıxmış iki otaqlı evimizlə tanış edirəm. Buyurun. Geniş həyətimiz var. Bir maşın daxil ola bilən həyətimiz var. Evin şirin suyu, qazı, işığı, hər bir şəraiti var. Ev kurğum, tütdaşla tikilib. Evin arxasında arka tarafında geniş yeri var, kombi xatları çəkilib, hazırdır. Daxil olur evə. Daxil olan kimi bizi birinci kutuna qarşı verir. Laminatı vurulur, tərtəmiz, hər şey hazırdır. Və birinci kutuna bir spalını. Sparnimiz və bizim ikinci sparnimiz bu biraz geniş sparnidir, böyükdür gördüyünüz kimi və bizim sanitar qovşaq aksesuarlara kimi hər bir şey qoyulur tam hazır şəkildə də təhvil verilir evin qiyməti 31 min manat real alıcıya cüzi bir miqdar endirim alacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun.